Allah, Allah Muhammedin və əhl-i beytinin tayibinə təhirin. Eee mən də əzizlərimizin tək-təkinin, yani tamaşaçılarımıza Gözəl, mehriban, məhəbbətlə tamaşaçılarımıza salam arz edirəm. Və Allah'a şükr edirəm ki bir dəfədə mənə tövfik verdi ki bu azizlərin qulluğundalar. Allah namazların, oruçların, bəndəliklərin və azadlıqların, matəm saxlamaqların qəbuləsinin inşallah Rəhman. Qulluğuz inşallah Rəhman. Hacıqad özünüz də eşitdiniz, mən də işarəm oldu cəsarət elədim əlbəttə müəllimimin qarşısında. Hər halda nə cəhətdən baxıram, böyük bir şəxsiyyət din qiyamı inqilabı və onun müraciətləri. Sözsizlənə də siz söhbət buyurun. Xaşim. E, əgər icazə verirsiniz, mən e, əziz tamaşaçılarından Xaşəliyəm. E, İmamın bu munacatı ki vardı, Ərefə günü ki, Məkkəni tərk edirdi. Gəldi Ərefətdə bir munacat elədi, bir Allahla razınıyaz edibdi ki, o tarixdə qalibdi. Ondan sonra gəldilər Kərbəlaya. O munacatdan mən bir hissə oxuyum və e, çox canlı, yəni əsasdır, yəni adamın həyatına can verir, məfhum verir, həqiqət verir yaşayışına adamın. İmamun salamullah ilə bu uzun duada, çünki çox uzun duadır, bir hissələ birrə ilahi maza faqada man vəcedeke. Ey ilahi, ey mənim Allahım, e, o ki səni tapıbdı, nə mənə itiribdi. Yəni o ki sən onunkusan on nə manəsi yoxdur. və man ləzi vəcədə man faqadək. O ig səni itiribdi. Nə mənə tapıbdi. Nə mənə yiyə olubdi. Yəni hər kəs səni tapıbdi, onun hər zadı vardı. Hər kəs səni itiribdi, onun heç zadı yoxdur. Yəni varlıq, bütün varlıq minhayi Allah. Yəni Allahı ondan çıxaq, o olar sıfrından bərabər. Bu İmam Hüseyn'in bu münacatıdır Allah'la Allah'ın Allah'ın, Allahın dergahında. Mən isim ilə bu İmamın bu sözündən bir nöqtələm. O da budur ki, hər o ürəkdəki İmam Hüseyn'in eşqi, məhəbbəti, inamə lap azı məhəbbəti mümkündür. Müslüman ola mümkündür, müslüman olmıya. Onun ürəyində vardı, onun nə mənası yoxdur. Və, və hərar o ürətdi İmamınsin yolundan, adından, məhəbbətindən, eşkindən boşdur. Onun nə mənası vardı? Yəni isə bunu arz edirəm ki, İmamın salamullah əleyh bir əzəmətdə e, sonsuz, əbədi, daimi e, bir e, çaydır. Bir çeşmədir, bir mənbədir. E, Özücə cəddi buyurubdur. İnnel Hüseyn misbahul huda. Hidayət məşalidir. Hidayət işığıdır ki bu qurtulan dəyər. E, bu məşəli, bu işığı gə biz qoruyub saxlayaq. E, baxın bura. Yəni İmam Hüseynin bir də nə məsuliyyəti var idi ki, onu Kərbəla günü, Kərbəla meydanında Aşurada o məsuliyyəti yerinə çatdırdı. Hacı deyirik məsuliyyətə mə adamın yadına düşəndə ürəyi parçalanır. Bəli, ürə bəli özürdür. Özür ağır məsuliyyət. Bəli. Və habelə bizim bir məsuliyyətimiz vardı İmam Hüseynin hərəkətinin qarşısında. Bəli. İcaza buyurun. Peygəmbər ki, İmam Hüseynin cəddidir, ulubabasıdır. Bir nöqtə deyirib ki, "İnna liqtlil Hüseyn." Mənim azlarım eşidiblər, amma təkrarları faydalıdır. "İnna liqtlil Hüseyn hararatan fi qulubil mu'minin la tuhbarat abada." Bəru ki, Hüseyn, mənim balam Hüseynin şəhadətinin və onun ölmsinin bir hərarəti vardı. Bir isılıq isis isisə var də müminin ürəyində. Yəni baxın bura isə biz e, özümüzü test eləyək, özümüzü sınayək, özümüzü analiz eləyək. Ki mömin ox ya mömin deyilik. Yəni Allaha düz inanmışıq ya düz inanmamışıq. Müraciət eləyək ürəklərimizə. Əgər İmam Hüseynin o şahadatinin, baş belə İmam Hüseynin o özünün bizim ürəyimizdə bir hərarəti və isilığı olsa, bülüğ bül, əminə baxışım ömün ox. Allaha imanımız var dedi. Alhamdulillah o iman işığı ürəyimizdə yanır və bülüğ bu hərarət və bu issilik və bu məhəbbət, bu eşq la təbrət heç vaxt soyumaz. E, bunu saxlamaq lazımdır. Bunun bu hərarətin qoruyub və bu hərarəti artırmaq lazımdır. Ona xatir e, sizin də mənim də hamının məsuliyyəti var idi. E, baxın bura İmam Sevdə həqiqət deyir. O lazımdır biz ona bir xidmət edək. Bizim borcumuz budur ki, e, Allah eləməsin, Allah eləməsin. E, bəzi işlər ki, məsələn, bəzi insanlar görür. Yəni xurfalərlə, xurfət xurfatla. Bu sırağın, bu işığın e, e, o nurundan azaldar. Bu hərarətin, issilığından azaldar. İmamınsin baxın bura, o kəramətindən, mücizəsindən bu elə bu kifayət elərcə. Ki, e, Nə bir əsrdə yəni min ildən sonra təxminən min ildən sonra hələ canları qızdırır hələ onun işığı, işı işı o nədir nə o qaranlıqları işığı e, işıqlandırır. Iş işı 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 Belə özü möcüzədir. Düşmənlər çoxlar, çoxlu çalışırlar ki, bu e, işığı söndürsünlər. Lakin Allah bunun e, nə deyilə, o nədirlə o işiq qalmasına qərar veribdi. Mənim bu sözüm budur ki, bizlər onun bir sevəni kimi, ona bir məhəbbət bəsləyən kimi gələ həm İfratdan özümüzü qoruyaq. Həm təfriddən. Təfriddən budur. Təfrid budur ki, ağa İmam sənə əzadarlıq lazımdır. Ağa İmam sənə ağlamaq lazımdır. Gərək yığmaq lazımdır. Ona dəstəy çıxartmaq lazımdır. Nəzər vermək lazımdır. Bu bütün təfriddir. Yəni o nuksaz az belə görəsən məsuliyyətli. Bu aldan da iflat de, bəzi şeyləri şişirdəsən. Ya bəzi xərafətdar nan millətin cibin soyayasən deçə. Mən mən üzürdü biləm. Yəni bəzi işlər İmam Hüseynun bu hərəkətinə Aşuriyə, Kərbəlaya uyğun deyil. Yaraşan, yaraşan, yaraşan bir şey deyil. Mən Allah yeməsin, Allah yeməsin, nəfsimin o məklinə, hiləsinə xatir. Şeytanın o aldatmasına xatir. Məsələn, bəzi işlər ki, xalq xalqlar xalq onları inanır. Mən inandıram xalqi o xürafət xüraf əməlim ki düz deyil, batıldır. Bir sözlərlə, bir işlərlə, bir ssenario e, ilə xalqı ona inandıran və xalqdan pul alan. Yəni baxın bura bu mümkündür adamın cibini doldura. Mənə bir 10 manat, 20 manat pul ola. Lakin uzaqdan baxan ki, istiyi görsün bu İmam Hüseyn kimdir? Aşura nə mənalıdır? Kərbəla nədir? Hüseynçilər kimdir? Bu işlər, bu güncül işləri, bu yersiz işləri, bu xurafiklə görsə, deməz ki, müsləh öz cibinə, cib, öz öz paltona, öz paltarına cib tikir. Deməz, yer elə həbsən budur, budur. Yəni Allah eləməsin. Yəni buzüm bu işlərimiz öz yələrinin imanın sarsadır. Hazırsız daha çox o dindarlara həm dindarlara. Yəni bax mburə İmam Hüseyn s.a.v. sənin mənim dəyər. İmam hə. Hüseyn bəşəriyyətindir. Ay Ramətün zəman men azizlər də gətirəsiniz nə? İmam Hüseyn bir dənə söz deyibdi Kərbəlada. O simvolik form formada. Yəni İmam Hüseyn oturub danışmayıb ki, mənim işimin. Bir dənə simvolik formada bir iş görüb də bütün var-yoxum veribdi var yoxum ver başa. Va İmam e, Sən səbəbi ilə diqqət atmır. Buna xatir ki, e, bir dənə kompleks xavda təqdim edibdi. Yəni hər o şey ki, bir süfrədə lazımdır, onun olması o süfriyə qoyubdu. 6 aylıq balı qoyubdu, 3 yaşında qız qoyubdu, bacısını qoyubdu, qardaşını qoyubdu, e, əzizlərini qoyubdu. Bütün o bir nömrələr. O, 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 o atla yüksək nömrələri məsəl var idi. Evet. Onları hamısını seçibdi. Qoy bu boş qaba. O süfriyə qoyubdu. Yəni eyni formada xalqa bunu nişan verdik. Qiyamətdən e, görsün xalqım bunu. Kim nə desən, desin ki, kam minfa'atin qalile gəlbət fa'atin kəsirə bi iznillah. Yəni onlar bir az qrupa Allahın izniylə, Allahın lütfüylə Allaha inanan, Allaha inanma ilə böyük qrup biya, böyük insanlara, böyük qüvətlərə qələbə salala. Yəni İmamınsinin tərsi budur, ibrəti budur Hı. ki, azlıqdan qorxmayın. Əgər həqqə söykənəsənsiz, ürəkdə Allahna, Allah inanasız, bütün e, qələbə çalma sizləndir. Düşməniniz nə qədəm də güclü ola, yəni dünya sizin qarşınızda dayana, əgər öz inancınızın üstündə dayanasız, e, qələbə sizləndir qaalə pirə dəxsiz. E, Hələ mən izadə bilsəylə Allah şükürleyim, bir müsəlman kimi, bir imam sensi kimi ki, Məhərrəm günlərində yox. O da budur ki, e, İran xalqına, İran xalqını deməyim mən. E, Baxın bura biz e, İran çarçivasında sərhədlərində, xəritəsində biz özümüzü e, sıxmayacağıq. Mən İranlı deyirəm. Sən də de İranlıdaysan. Biz müsəlmanlıq. Biz özə, o müsəlmanlıq kimi e, əmirəl möminlə inanımız vardı. onu peygamberin devamısı bilirik. E, Fakr ki onu sevenlerden onun ardından gidenler İmam Hüseyin'in yolunun e, maksadına e, inanmamız vardı. Büyünlerim, azizlerim, eşitliler medyalar vasıtasında e, o dünya bir tarafıydı. E, bu, bu İran halkı, bu mezdum e, Amir sevenler bir tarafıydı. Lakin öz həqiqətinə azlıq. Məzlum amma zülmə təslim olmur. Olmadılar. Yani. Bax bura. E, bizi İmam sə bunu bax bu İmam sənin sözünün bir e, başqa mənası budur. Bizi öldürüsüz öldürün. Sinələrimizin qarşısında. Öldürüsüz evet. öldürün. Ox oh, vurursuz vurun, güllə vurursuz vurun. Neyinsə öldürüsüz öldürün. Lakin biz özümüz öz əlimizdən özümüzü öldürməyəcəyik. Evet. Yəni baxmırız biz özümüzü siz bizi zəlil eləyisiz dediyiniz neyin zəliyiniz? Lakin biz özümüz öz əlimizlə özümüzü rəzil eləməyəcəyik. Özümüzü xar eləməyəcəyik. Bəli. Yəni bu öhdəsidir qiyamət zənn. Bu ayə Rəhmətün zənn həm o nədir? İctimai sahədə belədir. Yəni milli, Bəli. beynəlxalq sahəsində bu cürdə həm də elə, ailəvi münasibətlərdə biz ürdə. Yəni bir mömin özün rəzil eləməz. Bəli. Biri mümkün deyil həzırdir. Lakin ə, zəlilana aski alçaqlıqla e, yaşayışın qov aparmaz. Yəni o izzətin, o əzəmətin, o yüksəkliyin hissələri. İsə mənim o nöqtə sözümün canı budur bu. Bu elə ittihsan edəyim ki, İmamın bizim məlumuzda əmanətdir. Onun yolu bizim əlimizdə əmanətdir. Bunu biz dürüst saxlayaq. Su kimin dürüst saxlayaq ki, hər kəs içdi, onun canı dirilsin, ürəyi sərinləsin. O xurafatlardan qəhnəy niyə axı? Bunu uzaqladaq. 2000-ci və bu ələndə e, borcumuzu ödəşi yerində var ədaliyyət. Böyük müftədilər, böyük alimlər, böyük alimlər e, nəsb vəsiyyətlərində belə yazdılar ki, mən öləndə mənim oğlum, mən öləndə o qərəpaltar ki, e, İmam Hüseynin matəmində əsasında Muhərrəm ayı və səfər ayında gəlmişəm. Mənim bu kəfərimin yanına qoyun. Yəni, məni o qara paltarımdan basdırın. Yəni ola bülürlər ki, İmam Hüseynin nə qədəm əzəməti vardışı, onun yas saxlaması, onun matəm saxlaması, ona qərəqimə, ona ağlama adamı qutarar, adamı necət verər. Ona xatir nə bu əldən yıxılaq, nə o əldən yıxılaq özüçü borcumuzdur. Həqiqətə yerinə ortiya gətirə inşallah. Hacıbəy, qurafədən söhbət budur. Siz nə məna-məna düşündürür bu ki? Baxın siz buyurduğunuz kimi İmam Hüseyn qəhrəmanlıqdan bir kompleksidir bu məcməədir. Amma xurafiə ehtiyacı yoxdur. Baba onun elə o təfərruatuna işarə olmasa onu tək-tək deyirəm bir dənə su təmar balanın o Bəli. yolda qurban verməsi. Tək ki onu yapsan xurafiə ehtiyacı yoxdur. Bundan əzəmətli bir şey olar axı. Bu məni çox düşünürdü. Üzülürəm. Baxın bura. Bəzən bəzən bəzəz bəzi vaxt insanlar e, nə deyirlər? E, məsələn bir bleriyan te bir alması ömrü var hər nəminə. Onun dəyərini bilməz. Gördünüzmü, iki qəfiyəbə qısatdı. Bəli. Bu bu, bu, bu zülmdü. Həm özünə zülmdü, həm buna zülmdü. Bə. Ona xatir Allah bizim əlimizdən tutsun. İmam Hüseynimizi qoruyub saxlasın ki, Bəl. onunla e, xalqlar həyat tapar, yaşayış tapar insanlar bə. Bərəkətli İmam Hüseyn. Biz onun düz qapısından müraciət eləyəcəyik. E, o bizim süfrələrimizə, evlərimizə, ciblərimizə düz yoldan müraciət eləyəcək. bereket verer. O Allah'ın sevimli bendesidir ki her şeyin Allah'a verdi. B Şimdi evet. Allah her şeyin onun sevenlerine verirse göğe yere gelir. Gelmez. Hadi çok sağ olun. da işaret oldu. Ben e, her şeyin farsçadır. Büyük şairimiz Hafiz'in bir meşhur beyti adıma düştü. O da e, hafız Hafiz buyurur ki e, Yar mefruş be dünya ki ne kerd anki Yusuf pezər nasirə bəfruxtu bu idi. Yarı dostu dünyaya satmaq ağlızızlıqdır. Necə ki e, Yusifi, Yusuf artıq Yusuf peyğəmbərin hikayəsi ilə hamı danışıq. Yusifi nasirə zərinə, nasirə qızına satan sonra gördü ki, nə böyük nemət əlindən vermiş olub. Əziz dostlar, alçaq puldan satan. Bəli, alçağ. bəli, dəqiq. Əziz dostlar, E, söhbətlərimizi davam etdirəcəyik. Hacığa Muslih'in şirin söhbətlərini bir dinləyəcəyik verişimizin davamında. Amma icazə verirəm bir fasilə verə. Skamya maraqlı bir teatrdır. Mən belə düşünürəm. Ümidvaram ki